Hörmətli izləyicilər, belə bir mənzil çıxıb satışa, təmiz 3 otaqlıdır, periferika deyil, 114 kvadratdır, gözəl təmir olunub, bahalı aboylar vurulub. Bu mənzilin qonaq otağıdır, birbaşa Heydər Əliyev prospektinə baxır. Köhnə bazarlara üzbəyüz yerləşir. Bu balkonudur. Qazı da çəkilib. Hazır qazlı qupçalı binadadır. Bu da kombi yeridir. Bu da qazın sağacıdır. Demək, mənzilin iki balkonu var. Bu birinci balkonudur. Qonaq otağından çıxış olan. Bu balkona həm də mətbəxdən çıxış var. Bu da istilik sistem üçün qoyulmuş yerdir burada. Koridorudur. Bu yataqların biridir. Burada televiziya xətti atılıb, internet xətti atılıb, hamısı telefon xətti. Bu yataq otağının mənzərəsi Ceylan Batan gölünə baxır, gözəl panoraması var, həm də prospektin bu birisi tərəfinə baxır. Bu da böyük balkonudur, ikinci balkondur burada. Gözəl aboylar çəkilib, bahalı aboylardır. Buradan keçirik. Demək, ikinci yataq otağına. Burada da gözəl aboylar, bahalı aboylar çəkilib. Burada da televiziya xətti, internet xətti qoyulub. Burada Heydər Əliyev prospektinə baxılır. Yaxınlıqda o görsənən ağaçlıqda iki dənə məktəb yerləşir, bir bağça, üzbəyüz bazardır, bazar tikilir, yəni üzbəyüz qalxanmıyor. Mənzilin panoraması çox açıqdır, yəni qarşısını heç bir maniyə kəsmir. Moskva istasiyalı olunan bahalı qapılar, daxili otaq qapıları. Burada mənzilin mətbəxidir. Bahalı kafe, qaz xətti çəkilib, düz içərilərdir. Bütün hər bir şey yerində. Uşaq deyə çıxış ventilyasiya. Buradan da balkona çıxış var. Birinci balkona. Bu hamamıdır. Geniş hamamı var. Demək ki, dənə trap qoyulub burada, duş qabinə nəzərdə tutulub, aksesuarları quraşdırılıb. Ventilyasiyası. Bu ikinci sanuzeldir. Burada da hər şey öz yerindədir. Bizim istəyirəmələrdir. Burada xol göstərdiyimiz kimi. Bu da Türkiyənin istehsalı seyf qapıdır. Altın Çelik firmasına aiddir. Bağlı qapıdır. Mənzil birbaşa sahibi tərəfindən satılır. 114 kvadratlı qazlı qupçalıdır. Mənzilin ilkin olaraq qiyməti 102 min manatdır. Yəni, bu proyektdən bu binada satışda qalmayan sonuncu mənzildir. 17 mərtəbənin 15-ci mərtəbəsində yerləşir. Alıcılar gəlib istəsələr, maraqlansalar gəlib baxa bilərlər. Telefon nömrəsi 055-202-18-14 birbaşa sahibi tərəfindən satılır.
Polu da əla növ parketdir. Türkiyənin də lakı vurulub, ünlü firmasının lakıdır. Bu qədər.